Ölkəmiz isə bu sahədə Avropa ölkələrinə nümunə ola bilər. Belə ki, gələn il Azərbaycanda pensiyanın məbləği artacaq. Bu 2024-cü ilin dövlət büdcəsində əksini tapıb. Bununla yanaşı indeksləşmə də pensiya artımına təsir edəcək. Yəni bu il ərzində orta maaş məbləği nə qədər artacaqsa, pensiyalarda da artım o qədər olacaq. 2023-cü ilin ilk 9 ayı üzrə orta aylıq nominal əmək haqqı artımı elan edilib. Dövlət Statistika Komitəsinin məlumatına görə bu müddətdə orta aylıq əmək haqqı 11,2% artıb və ümumilikdə son 4 ayda bu göstərici öz mövqeyini saxlayır. Bu isə o deməkdir ki, orta aylıq əmək haqqındakı artım faizi növbəti ilin yanvar ayında pensiyaların indeksasiyası zamanı əsas götürüləcək. Məsələn, əgər vətəndaşımızın aldığı pensiya 500 manatdırsa və indeksasiya faizi 11% isə, o deməkdir ki, vətəndaşımızın pensiya məbləği artıq yanvar ayında 55 manat artacaq və 500 manat pensiyalan vətəndaşımızın pensiyası 555 manat olacaq. Və bu artımlar yanvar ayından etibarən tətbiq olunmağa başlanacaq. 2023-cü ildən pensiyaların indeksləşməsində iki göstəricidən orta aylıq əmək haqqının artımı və inflyasiya səviyyəsindən istifadə olunur. Vahid indeksasiya sistemi adlandırılan bu mexanizm bütün əmək pensiyası alan vətəndaşların pensiya məbləğlərinin hər il yanvar ayında əvvəlki il üzrə orta aylıq əmək haqqındakı artım faizinə uyğun artırılmasını nəzərdə tutur. Əli Rzayev, Rüyə Bənənyarlı, ASTV Xəbər. Və son olaraq